şirk eləyən kəsə digər itayətlər, digər salih əməllər heç bir fayda verməz. Çünki dedik ki, Əbu Talib nədir? Yəni, İslama və onun İslam Peyğəmbərinə nədir? Böyük faydalar vermişdi. Onu daim qoruyardı. Allahın izni ilə o idi səbəb ki, İslam yəni, Məkkədə qala bildi. Ancaq yenə də nədir? Yenə də ona fayda vermədi. Yəni, dağlar boyda insanın əgər əməli olsa, salih əməli olsa, savabı olsa belə, bir şirklə Allaha bir dəfə şərik qoşub, əgər müşrik olarsa, onda nə olar? Bütün əməli puç olar. Və Allah subhanahu teala onlardan heç bir yaxşılıq, heç bir salih əməl qəbul eləməz. Və necə ki, fikir verin, buyurur müşriklər barədəki, kafirlər barədəki, وَقَدِمْنَا إِلَى مَا عَمِلُوا مِنْ عَمَلٍ فَجَعَلْنَاهُ هَبَاءً مَنْثُورًا. Deyir ki, biz onların elədiyi əməlləri, yəni toz dənəcikləri kimi, yəni üfürülmüş bir toz dənəcikləri kimi elədik, yəni puç elədik. Yəni bütün əməllərini şirk qoşduqlarına görə Allah subhanahu teala nə elədi? Puç elədi, qəbul eləmədi. Və həmçinin, fikir verin, buyurur ki, وَلَقَدْ أُوحِيَ إِلَيْكَ وَإِلَى الَّذ۪ينَ مِنْ قَبْلِكَ. Fikir verin, Allah subhanahu ve teala öz Resulü Muhammedə sallallahu aleyhi ve sellem xitab eləyərək deyir ki, sənə də, səndən öncəkilərə də, yəni səndən öncəki peyğəmbərlərə də vəhiy olunub ki, لَاِنْ əşraqtə لَيَحْبَطَنَّ عَمَلُكَ وَلَتَكُونَنَّ مِنَ الْخَاسِرِينَ. Əgər sən şirk etsən, sənin bütün əməllərin puç olar və sən ziyan çəkmişlərdən olarsan. Yəni, bunu hətta öz peyğəmbərlərinə belə Allah subhanahu teala xəbərdarlıq edir. Baxmayaraq ki, onlar peyğəmbərdirlər. Yəni, əgər şirk etsən nədir? Bütün əməllərin puç olar və sən xüsran içində olarsan. Və başqa bir ayədə də yenə peyğəmbərlər barədə deyir ki, وَلَوْ أَشْرَكُوا لَحَبِطَ عَنْهُمْ مَا كَانُوا يَعْمَلُونَ. Onlar əgər şirk etsələr, onların etdiyi bütün əməllər nə olar? Puç olar. Hədisdə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurub ki, Ənə ağnə şürakə, yəni şirk. Mən deyir, mənə qoşulan şirkə, mənə qoşulan o şəriklər ki var, mənim onların heç birinə ehtiyacım yoxdur. Allah subhanahu teala qani idi. Yəni, varlıdır, ehtiyacsızdır. Və deyir ki, mən amilə amələn əşrəkə fihi mə'i qeyri tərəktuhu və şirkə. Kim deyir, bir əməl eləyərsə və o əməldə mənimlə bərabər başqasını da şərik qoşarsa, onda deyir, mən onu da tərk eləyərəm. Onun o etdiyi şirki də, əməli də tərk eləyərəm.